misiniz? Bəli, mənim. Gəl keç içəri qızım, gəl keç içəri. Gəl qızım, gəl. Gəl. Gəl qızım, gəl keç otur. Hoş geldin sana. Hə qızım, özümü təqdim elə. Təqdim edə görüm sən kimsən, nəcəsən, haradan gəlirsən. Doktor müəllim, siz elə əvvəldən o restoranda oturursunuz? Ofisiniz yoxdur? Restoranın müdürü sağ olsun. Deyib ki, gəl hələlik. Nə qədər ki ofis vermiklər, gəl hələlik. Burada əyləş, insanları qəbul elə, işlərini gör. Bu günə də gəlib oturmuşam burada. Mənim adım Leyla. Leyla xanım, bana yaxşı. Təbii müəllim, məni Məhsul müəllim edər. Məhsul müəllim, hə, yaxşı tanıyıram. Məhsul müəllimi yaxşı tanıyıram. Kocaman bir iş sorularından. Xeyri olun. Məhsul müəllim mənim qohumumdur. Mən özüm İncəsənət Üniversitetinin 6-cı kursunda oxuyuram. Getdim məhsul müəllimin yanına işlə bağlı. Dedik ki, film çəkirəm. Hələ ki, yerlər doludur. Ona görə məsləhət gördü ki, sizin yanınıza gəlim. Göndərdi sizin yanınıza. Lap yaxşı, lap yaxşı. Hə, deməli İncəsənət Üniversitetinin 6-cı kursunda oxuyursan. Lap yaxşı. Deməli, gəlmişsən ki, taxtım müəllim sənə bir iş verir. Deyirsən kızım, bizdə cürbəcür layihələr hazırlanır. Təşkil işlərə başlayacaq inşallah. Bizdə seriallar da olacaq, veriş də olacaq, film də olacaq. Bilirəm, nə bacarırsan? Mən nə bacaram? Hə, bilirsiniz nə bacaram? Yaxşı xörək pişirirəm, evləri təmizləyirəm, patları qoyuram, maşınkaya yuyuram. Paltar ütdürəm, ərzaq alıram, bazarlıq eləyirəm. Nə bilim, bildiyiniz evə aid hər şey eləyirəm. Ay qızım, mən o mənəm demirəm, elə bacarmalı demirəm, ev işləri demirəm. Nə bacarırsan, yəni incəsənətdə, incəsənətdə oxuyursan, incəsənətlə bağlı nələri bacarırsan, nələrə qarşı istedadın var. Hə. Yaxşı şəkil çəkirəm, plastilindən, taxtadan qəşəng figurlar düzəldirəm, rəqs eləyirəm, qəşəng mahnı oxuyuram. Başa düşdüm, başa düşdüm. Bunlar hamısı lazımdır. Bir incəsənət toxuyur, tələbə kimi. Bunları bacarmaq yaxşıdır. Şəkil çəkmək də yaxşı şeydir. Figur düzəltmək də. Hamısı yaxşıdır bunlar. Amma... Kəntrdə olmuşsan? Hə, olmuşsan, o qədər. Bax, orada sən nə görmüşsən? Yadında qalan nə olur? Nələri müşahidə eləmişsən? Böyük səhnə. Böyük səhnə. Tamaşaçıların oturduğu zal. Səhnədə olan mebellər. Arxada yerləşən gözəl dizaynlar. Dekorlar. Başa düşdüm, başa düşdüm. Sonra nə görmüşsən? Bax, teatrə getmişsən, tamaşaya baxma. Nə görmüşsən? Görmüşəm. Koridorda aktyorların şəkilləri. Tamaşaçıların tamaşaya qədər istirahat edə biləcəyi üçün divan, kürsü. Heç tamaşaya baxmamışsan. Elə oraları gəlib çıxmışam var, hə? Çox tamaşalara baxmışam, hə? Tapdıq müəllim, çox. Ən yadda qalan tamaşa hansı olur? Çox baxmışam, amma ən yadda qalan Səməd Vurğunun Vaqif piyesi olur. Vaqif əsəri. Lap yaxşı, lap yaxşı. Mən də çox xoşlayıram o əsəri.
o əsərdə ən yadında qalan epizod hansı olur? Tapdım mənim, ən çox yadımda qalan tamaşada Qacarla Vagifin dəyişməsidir. Yadımdan çıxmır o səhnə. Qacarla Vagifin dəyişməsi. İşə bax, mənim də ən çox xoşladığım yer, bax, həmin səhnədir. Mən hətta cavanlığımdan əzbər bilirəm. Ümumiyyətlə, çox insanlar o tamaşaya baxanlar, ən çox o səhnəni sevir. Bütün əsər yaxşıdır, gözəldir. Amma o nəsə çox yadda qalır. Qacarın səhnəyə gəlməsi ta axirə qədər mən əzbər bilirəm. Gəlir Qacar, keçdi əlimizə gözəl Qarabağ, öpsün qılıncın hər qaya, hər dağ. Mən Qacar nəsliyəm, şahlar şahıyam, mən də yer üzünün bir padişahıyam. Gərək biz qoymayaq daşı daş üstə, yıraq leş-leş başı baş üstə. Mənim vicdanım da qəlbim də qandır, dünya qan üstündə bir xanimandır. Bəli, Qacar da o vaxtı Azərbaycanı işğal edənlərdən biri oldu. Həmişə Qacarın adı çəkiləndə hər kəs onu lənət edir. Əsərdə də Vaqif pyesində də çox gözəl tənqidi hədəfə çevrilən bir obraz oldu. Sonra nə deyir Vaqif Kərəmdə? Deyir ki, şair, hökmüdarın huzurundasan. Bunu sizsiz belə düşünürdüm mən. Bəs baş əymədiniz? Əymədim, bəli. Əyilməz vicdanın böyük heykəli. Qılınclar toqquşub işgələn zaman neyinə dediyiniz quru bir vicdan? Vicdan dediklərin bir həqiqətdir. Beşiyi, məzarı, əbədiyyətdir. Bəs zindan necədir? Qaranlıq zindan. Soyuq məzara da zinnətli insan. Çox gözəl, çox gözəl qızım, çox gözəl qızım, çox gözəl. Bilirsənmiş. Mən istərdim ki, ilk öncə sən veriş aparasın. Bəli, tapdıq məlim, apararam. Verilişi necə desəz, hara desəz, apararam. Çətin bir şey yoxdur, problem yoxdur. Ay qızım. Elə aparmaq yox, yəni verilişimizdə aparıcı olacaq. Hə, elə aparıcı deyirsiniz. Nə olar, aparıcı olaram. Onda başlayaq. Nəyə başlayaq, tapdıq məlim? Mən keçim yerimə, sən də əyləşdiyin yerdə qal, başlayaq. Olar, başlayaq. Başlayaq.